dostlar, əgər kimsə sizin iPhone'unuzu əlinizdən götürübsə, ona heç toxunmadan bircə dənə sözlə kilidləyə bilərsiniz. Bilirsinizmi bu necə olur? Hə, bunu aktivləşdirmək üçün ayarlardan universal girişə daxil olub, aşağıda səsli idarə etməyə keçib, bunu aktivləşdirib lock screen əmrini yadda saxlayırıq. Gəlin yoxlayaq, görə həqiqətən işləyəcəkmi? Lock screen. Gördünüzmü işlədi? Siz də yoxlayın. Mütləq alınacaq. Bəyənməyi və abunə olmağı unutma. Sağ ol, salamat qal.